Salam, hər vaxtınız xeyir. Efirdə Azadlıq Radiosunun gündəlik verilişi Azadlıq Elayevdir. Bu verilişi həftə içi hər gün axşam saat 9-da canlı-canlı Hotbird Pekinlə RTV kanalında izləyə bilərsiniz. 12.226 MHz tezliyi 27.500 sürətində. Azadlıq Radiosunun verilişlərini, reportajlarını, canlı yayınlarını həmçinin həftənin 7 günü, günün 24 saati Azadlıq Radiosu.az saytında və YouTube kanalında izləməyi unutmayın. İndi isə daha ətraflı Bakıda Asiya İnkişaf Bankı Rəhbərlər Şurasının 48-ci illik toplantısı keçirilir. Toplantıda Prezident İlham Əliyev çıxış eləyib, Prezident qeyd eləyib ki, Asiya İnkişaf Bankı ilə səmərəli əməkdaşlığın davam edəcəyinə əmindir. O, dini və irqi ayrı seçkiliyi ilə birgə mübarizə aparmağın vacibliyini də vurğulayıb. Devalvasiya məsələsində toxunan İlham Əliyev onu da deyib ki, Azərbaycan kənd təsərrüfatı məhsulları ilə özünü tam təmin eləyəcək. Prezident beynəlxalq təşkilatların təqiqindən məruz qalan Azərbaycanda azadlıqlar mövzusuna da toxunub, bildirib ki, ölkədə bütün azadlıqlar təmin olunur, sərbəst toplaşma azadlığı təmin edilib, əhalinin 75% internet istifadəçisidir. Prezidentin çıxışı ilə bağlı ətraflı Azadlıq Radiosunun saytında tanış ola bilərsiniz. İstefa mədəniyyətini göstərən adam öldü. Azərbaycanın keçmiş dövlət müşaviri Vəfa Quluzadə keçən həftə dünyasını dəyişdi. Bir məmur taleyindən və bir istefadan arxada qalanlar. Azadlıq Radiosunun müxbirləri təqdim edir. İmperiyada demokratikləşmə mümkün deyil. Keçmiş dövlət müşaviri, politolog Vəfa Quluzadə 75 yaşında dünyasını dəyişdi. Azərbaycan dövləti öz görkəmli və təcrübəli bir dövlət xadimini itirdi. Azərbaycan xalqı, Azərbaycan cəmiyyəti isə öz millətini sevən bir böyük vətəndaşını itirdi. Biz isə çox sevdiyimiz əziz dostumuz itirdik. Vəfa Quluzadə 1990-cı ildə SSR-nin səfirliyində məsləhətçi kimi çalışdığı Əlcəzairdən Azərbaycana qayıdıb. Respublikanın xarici siyasəti üzrə dövlət müşaviri təyin olunub. O, müstəqil Azərbaycanın xarici siyasətini formalaşdıran şəxs hesab olunur. Vəfa Quluzadə ilə tez-tez görüşən jurnalist Taplıq Fərhadoğlu onu sirli adam adlandırır. Keçmiş SSR-ə aid, Misirə aid, İsrailə aid çox saylı sirləri bilirdi. Çünki bütün gizli danışıqların əksəriyyətində Vəfa müəllim ya tərcüməçi qismində ya da nümayəndə qismində iştirak etmişdi. Əlcəzair problemini dərindən bilirdi. Ümumiyyətlə, region siyasətindən bağlı Azərbaycan müstəqillik qazandıqdan sonra Ermənistan-Azərbaycan danışıqlar prosesinin bütün demək hamısında iştirak etmişdi. Və o sirləri bilirdi. Xüsusilə də Kivez danışıqlarından bağlı Vəfa müəllimdə çox saylı sirlər var idi. Eyni zamanda Ermənistan-Azərbaycan münaqişəsi ilə bağlı aparılan danışıqların sirlərini kökündən bilirdi. Və bəzi anlarda o danışıqların hazırlanmasında Vəfa müəllim özü iştirak etmişdi. Ssenarisində bəzən özü müəyyən etmişdi. Vəfa Quluzadə 1990-cı ilə dək 3 prezidentin, Ayaz Mütəllibov, Əbülfəz Elçibəy və Heydər Əliyevin komandasında çalışıb. Həmin il gözlənilmədən vəzifəsindən istifa verib. Onun arxasınca istifaya gedən o dövr prezidentin birinci katibi olmuş Eldar Namazov həmin günü belə xatırlayır. Vəfa müəllimin istifa ərizəsini növbədən mənə baş etdi. O gəldi mənə görüşdü istifa ərizəni prezidentə təqdim etməkdən öncə. Mən onu istifa ərizəsini oxudum, dedim Vəfa müəllim, çətin ki, Heydər Əliyev sizi belə rahatlıqdan bu vəzifədə azad eləsin. Hər halda bu ərizəyə siz onun yanına gedəndə o çalışacaq ki, bu ərizəni ləğv eləsin. Belə düşündüm, sonra dedi ki, Eldar, onda gedim əvvəlcə bunu Turana göndərim, bu ikisini yayılsın. Ondan sonra gedim Heydər Əliyevə söhbətə. Və elə də elədi, gedib qayıtdı öz kabinetinə, əvvəlcə istifa ərizəsini göndərdi Turana, Turan vasitəsilə yaydı bütün dünyaya. Ondan sonra artıq prezidentlə getdi. Prezidentin onda xəbəri yox idi. Prezidentlə o söhbət eləyəndə prezident dedi ki, mən bu istifanı qəbul etmirəm. Vəfa müəllim dedi ki, artıq keçdim, mən onu mətbuata vermişəm və artıq mətbuatda gedib. Vəfa Quluzadə Azərbaycanın siyasi tarixinə istifa mədəniyyətini göstərən nadir dövlət xadimi kimi düşdü. İndiyədək marağını itirməyən sualsa istifanın səbəbidir. Görəsən, Azərbaycan diplomatiyası üçün vacib bir figurun istifası nə ilə bağlı idi? Çox ciddi danışıqlarda gedən ciddi məsələlərdən məsələlərlə bağlı idi. Qarabağın taleyi ilə bağlı idi.
pərdə arxasında gedən ciddi diplomatik oyunlarla bağlı idi. Orada Azərbaycan üçün biz mühüm bir ciddi təhlükələr gördük ki, o adımı atmağa biz qərar verdik. İndi ola bilsin ki, nə vaxtsa bunu daha çox danışmaq olacaq. Keçmiş dövlət müşavirinin saxladığı sirlərdən biri də ürək xəstəliyiymiş. İşte təxminən il yarım bundan qabaq demişdi ki, belə bir problemi var. Ona məsləhət bildik, mənim qohumlarım var idi, ürək cərrahlarıdır. Dedim ki, gedək bir müayinədən keçirək, dedi, qoy qalsın. Bu həftənin ikinci günü, yəni vəfatından bir neçə gün qabaq biz onunla danışdıq və mən onu təkidlə dedim ki, gəl gedək Vəfa müəllim, probleminiz ola bilər. Dedi ki, yox. Mən sənə deyərəm. Bir an sonra, bir iki saat sonra zəng etdi, dedi ki, mən sənə deyəcəm, özüm zəng edəcəm və bir daha zəng etmədi. Allah rəhmət eləsin. Mayın 1-də Vəfa Quluzadənin səhhəti kəskin pisləşib. Həkimlərin müdaxiləsinə baxmayaraq onu həyata qaytarmaq mümkün olmayıb. Nepalda baş verən zəlzələdə ölənlərin sayı 7300 nəfəri keçib, 14000-dən çox adam xəsarət alıb. Polisin məlumatına görə ölənlərdən 57-si xaricidir, minlərlə adam itkin düşdüyündən hakimiyyət ölü sayının artacağını istisna etmir. Nepalda 112 xarici ölkə vətəndaşının itkin düşdüyü bildirilir. ABŞ-ın hərbi nəqliyyat təyyarələri Nepalın uzqar bölgələrinə humanitar yardım çatdırmağa başlayıb. Hava şəraiti pis olduğundan vertolyotlarla bu regionlara getmək olduqca çətindir. Xilas edicilər bazar günü zəlzələdən 8 gün sonra dağıntıların altından 3 sağ adam çıxarıblar. Onlardan biri 101 yaşlı kişidir. Aprelin 25-də baş verən zəlzələ 7.8 bal gücündə olub. Həmçinin qonşu Hindistan və Çində 100-dən çox adam ölüb. Boston partlayışında şübhəli bilinən Cohar Tsarnayev valideynlərinin mayın 4-də Boston məhkəməsində ifadə verəcəkləri gözlənilir. Onun 5 aylı üzvünün məhkəmədə soru-sual ediləcəyi nəzərdə tutulur. Onlar Bostona aprelin 23-də Rusiyadan uçublar. Cohar Tsarnayevin 5 ailə üzvünün məhkəmədə sorğu-sual ediləcəkləri nəzərdə tutulur. Onlar Bostona aprelin 23-də Rusiyadan uçublar. 21 yaşlı Tsarnayevə ömürlük həbs və ya ölüm hökmü verilə bilər. 2013-cü ilin aprelində Bostonda keçirilən marafonun sonunda törədilən partlayışlarda 3 nəfər ölüb, 260-dan çox adam isə xəsarət alıb. Prokuror ona ölüm hökmü istəyib. Həmin vaxt onunla birlikdə olan böyük qardaşı Tamirlan Tsarnayev isə polislə atışmada öldürülüb. Mayın 3-də minlərlə Moldovalı 3 bankdan 1 milyard dolların yoxa çıxmasına etiraz yürüşü keçiriblər. Bu vəsait ölkənin ümumdaxili məhsulunun 5-də 1-inə bərabərdir. Moldova rəsmilər faktla bağlı araşdırmaya başlayıblar. Pul 2014-cü ilin noyabrında parlament seçkilərindən öncə yoxa çıxıb. Kimliyi açıqlanmayan 2 nəfər saxlanıb, bir neçə nəfərin bank hesabı dondurulub. Etirazçılar korrupsiya əleyhinə şüarlar səsləndiriblər. Baş prokurorun, ali məhkəmənin, bir neçə hakiminin və qalmaqalda iştirak etdiyi güman edilən siyasətçilərin istefasına çağırıblar. Uğurlar rədd olsun, milyardları geri istəyirik. Etirazçılar bu şüarları səsləndirib. Və Moldova, Avropa Birliyi bayraqları qaldırılıb, zorakılıq qeydə alınmayıb. Vətəndaşın xoş duyğularla xatırlaması üçün yüksək vəzifəli dövlət məmuru necə yaşamalıdır? Bakı sakinləri nə düşünür? Rəhmətli Vəfa müəllimin Vəfa müəllim kimi düşünməli, Vəfa müəllim kimi də dövlətə və xalqa xidmət etməlidir. Qısaca mən bunu deyəm. Xalq üçün yeri çalışsınlar ki, xeyir getirsinlər, cəmaat onu hiss eləsin ki, onların barəsində kimsə fikirləşir. Dövlətə qulluq eləməzlər. İkinci, dövlətin qoyduğu qayda qanuna hörmət eləməzlər. Elə də cəmaat üçün yaxşı olardı. Əgər qayda qanunlar əvət olsa, prezidentin verdiyi sərəncamları, fərmanları, Milli Məclisin qəbuldu qanunları riayət eləsələr, fərq yoxdur. Məmur olsun, adi vətəndaş olsun, onda hamımız üçün yaxşı olar. Elə məsələr xeyri yoxdur. Məncə xalqa xeyirli bir şeylər eləsələr daha yaxşı olar. Çünki
hər hansı bir insan xalqın yadaşında qalmaq istəyirsə, yəni ki, xoş xatirələrlə qalmaq istəyir. Onun yaxşı barədə fikirlər qalsın istəyir öz haqqında. Buna görə də məncə xalqın tərəfini tutsa, onların sözünü dəstəkləsə, misal üçün, xalqa bu dəqiqə lazımdır, onların sözünü deyəcək biri, ictimaiyyətə sözünü deyəcək biri. Bunu bəziləri eşitmir. Bəziləri xalqın sözünü eşitmir, amma yəni xalqın sözünü deyəcək biri lazımdır. Məncə belə biri olsa daha yaxşı olar. Öz vəzifələrindən yəni düzgün istifadə eləməlidirlər. Yəni sui istifadə eləməməlidirlər məncə. Məncə belə başqa yəni qırağ iş görməməlidir. Yəni öz işlərini yerinə yetirsə daha yaxşı olar. Sən həyatda yaranan problemləri həll etməkdə kömək eləməlidir. Onlar daha yaxşı görürlər hər şeyi. Daha bizə nisbətən onlar daha yaxşı bilirlər. Problemləri həll etməkdə yol göstərməlidir, kömək eləməlidir. Məsələn, rüşvət yığışdırmalı. Başqa nizam intizam olmalı, yəni haqq olmalı. Yəni haqq görməlidir hər bir şey. Dövlət məmuru xalqın gözünün qabağında olanda, xalqa yaxın olanda həmişə sevilir. Onun yaşayış standartları da təbii ki, ziyalı standartlarına uyğun olmalı. Kəsin fərq olmalı. Kəsin var, həmişə cəmiyyətdə bir de yani bu maaş sistemi ümumiyyətlə ölçülü bir silah olmalıdır. Müəyyən sahələrdə bu qayda qanunda gözlənilir. Ancaq bəzi məsələlərdə görürsünüz. Güc nazirliklərinin bugün maaşı professor müəllim heyətinin maaşına kəsilir. Burada düşünürəm ki, bir balaca kardeşlər Həftə boyu baş verən olaylara hər həftənin cümə günü axşam saat 9-da Türksat peykində 11509 MHz tezliyində Kanal 24 və Can Erzincan TV kanalına yayımlanan xəbərətər verilişində nəzər sala bilərsiniz. Türkiyə Trans-Anadolu Qaz Kəmər layihəsində səhm almaq istəyən bir neçə şirkətlə danışıqlar aparacaq. Anadolu Agentliyinin məlumatına görə bunu mayın 4-də Türkiyənin Enerji və Təbii Sərvətlər Naziri Taner Yıldız bildirib. TANAP layihəsi çərçivəsində qazın ilkin nəqlinə 2018-ci ildə başlanması planlaşdırılır. İlkin olaraq kəmərlə illik 16 milyard kubmetr qaz nəql olunmalıdır. Sonra isə bunu 24, daha sonra isə 31 milyard kubmetrə çatdırmaq nəzərdə tutulur. TANAP xətti 2020-ci ilin əvvəlindən başlayaraq Trans-Adriatik qaz kəmərinə bağlanıb. Bu kəmərlə Xəzər hövzəsindən qazın Gürcüstan, Türkiyə, oradansa Yunanistan, Albaniya və İtaliya vasitələri ilə Avropa bazarına çıxarılması nəzərdə tutulur. TANAP layihəsində SOKAR-ın 58%, BOTAŞ-ın 30%, BP şirkətinin isə 12% payı var. Mayın 3-də Riqada Dünya Mətbuat Azadlığı Günü ilə bağlı tədbir keçirilib. Tədbirdə jurnalist Arzu Qeybullayeva da çıxış eləyib, fikirləri Azərbaycanlı həmkarlar tərəfindən narazılıqla qarşılanıb. Arzu Qeybullayeva hansı məsələlərə toxunub? Öz dilindən eşidək. Mən danışdım Azərbaycandakı hal-hazırda olan vəziyyətdən, Xədicədən danışdım, ümumiyyətlə də tutulan jurnalistlərdən, blogerlərdən və bunu daha böyük bir kontekstdə təqdim elədim. Yəni, Azərbaycanda sadəcə söz azadlığı yox, amma eyni zamanda QHT-lərə qarşı olan təzyiq, advokatlara qarşı olan təzyiq, insan hüquqları Human Rights Defenders-lərə qarşı olan təzyiq haqqında danışdım. Və bunu deməli artıq elə bir vəziyyətə gəldiyindən danışdım. Yəni, artıq qalmayım da. Ya kimisə çoxu ya həbsdədir, ya da səssiz qalıb, ya da ölkəni tərk edib. Və eyni zamanda da danışdım bizim qəzetlərdən. Yəni, azad qəzetlərimizdən heç biri tam olaraq qalmayıb. Televiziyadan ümumiyyətlə heç söhbət açmadım. Çünki dedim ki, bizdə kanallarda ancaq şov proqramları gedir və hamı ona baxır. Radioya qarşı olan təzyiqləri. Xədicənin eyni vaxtda təzədən Xədicənin keysini danışdım. Özü danışdım son olan gəlişmələrdən. Yəni bizə mən danışanda cəmaatın elə gözləri getdikcə açılırdı, açılırdı və açılırdı və çox belə inana bilmirdi də heç kim vəziyyət belə olduğunda. Əzər Həsrət dedi ki, çox maraqlı idi o. Elə deyir, yaxşıdır ki, o həbsdə olanlar həbsdədir. Çünki onlar hamısı ya bizim hökuməti devirməyə çalışırlar, ya da ki, Azərbaycana İslam revolusiyasını devirməyə çalışırlar. Biz də biraz belə şoklandıq ki, bu necə ola bilər, yəni bu necə bir
bir məntiqdi. Sonra mən mikrofonu mənə verdilər ki, siz buna cavab vermək istəyirsiniz. Mən dedim ki, mən sadəcə bunu deyə bilərəm ki, mən bunu gözləyirdim. Yəni, mən bu reaksiyanı gözləyirdim bura gələndə. Fikirlərini öyrənmək üçün jurnalist Azər Həsrətlə əlaqə saxlamaq mümkün olmadı. Ancaq o Twitter səhifəsinə yazıb ki, yalan danışmağı dayandır. Mən hökumət yönlü deyiləm, sadəcə ədalətli jurnalistəm. Mayın 1-də Tural Mustafayev video müraciət yayıb. Videoda Tural Mustafayev jurnalist Xədicə İsmayla qarşı təzyiq altında ifadə verdiyini deyir. Tural əlavə edir ki, o heç kimdən şikayətçi deyil. Müraciəti izləyək. Bakı şəhər prokurorluğu bu işin sırf mən özümü Xədicə İsmayla görə öldürməyimi bildirirdi və mənə məcbur olundum. Bakı şəhər prokurorunun birinci müavini Azər Əsgərov, Vaqif Süleymanov tərəfindən, müstəntiq tərəfindən məcbur olundum ki, mən şikayət ərizəsi yazım. MTN, mən 28 may metrosunun yanında tutduğum evdə kamera yerləşdirmişdi və onlar məni şantaj eləməyə başladılar ki, əgər sən razılıq verməsən, sənin evində olan video görüntülər yayılacaq. Bu video görüntülərdə çox adam adları var, mən bunları saymaq istəmirəm. Və beləliklə, mən məcbur olunmuş şikayət ərizəsi yazmağa və şikayət ərizəsini yazdım. Fevral ayın 14-də isə məni məcburi şəkildə Milli Təhlükəsizlik Nazirliyinin xüsusi təyinatları tərəfindən mən döyülərək bir sayılı ruhi əsəb xəstəxanasına yerləşdirildim. Və orada mən məcburi şəkildə iynə dərmanlar, psixoloji dərmanlar içməyə məcbur edirdilər. Onlar istəyirdilər ki, mən şikayət ərizəmi geri götürməyim. Və fevral ayının 28-də necə davam elədi? Fevral ayının 28-də mən artıq görsəydim. Mən bildirmək istəyirəm ki, səmimi şəkildə mən xərcədən şikayətçi deyiləm. Buna mən zorla məcbur eləmişəm. Antiterror Milli Təhlükəsizlik Mərkəzinin antiterror Mərkəzinin rəhbəri İlqar Əliyev, General İlqar Əliyev, Azər Məcidov, MTN əməkdaşı. Bir neçə əməkdaşlar tərəfindən mən məcbur olunmuşam və mənim şikayət ərizəmi geri götürəcəyim halda mənim təhlükədə olacağımı, başıma çoxlu oyunlar açacağımı bildiriblər. Mən yenə buna baxmayaraq, xalqıma, insanlara güvənərək verdiyim şikayət ərizəsini geri götürürəm. Mən bildirim ki, mənim Facebookumda, mənim e-mailimdən götürülən sənədlər, yazılar hamısı oğurlanıb və mənim Facebookum qırılıb. Bunlar qırılmış vəziyyətdə. Onlar götürülüb. Mən istintaqa heç bir sənəd təqdim eləməmişəm. Sadəcə olaraq bunu mən istintaq tərəfindən məcbur olaraq öz könüllü şəkildə təqdim etdiyim bildirilir. Bunlar hamısı yalandır. Xədicə İsmayılın həbsindən 5 ay ötür araşdırmaçı jurnalist Azadlıq Radiosunun əməkdaşı Xədicə İsmayıl ötən ilin dekabrın 5-də Tural Mustafayevin şikayət ərizəsi əsasında həbs olunub. Əvvəlcə özünü öldürmə həddinə çatdırma maddəsi ilə suçlanan jurnalistə daha sonra mənimsəmə, qanunsuz sahibkarlıq, vergidən yayınma və vəzifə səlahiyyətlərini aşma ittihamları da irəli sürülüb. Və bütün ittihamlar bir icraatda birləşdirilib. Azadlı Radiosunun rəhbərliyinin fikrincə Xədicənin həbsi onun yüksək vəzifəli ölkə məmurlarının gizli biznesi barədə araşdırmalarına görə hakimiyyətin qisasıdır. Ukrayna mayın 3-də Qarabağdakı işğalçı erməni rejiminin keçirdiyi qondarma parlament seçkilərini tanımır və qeyri-legitim hesab eləyir. Bu barədə Ukrayna Xarici İşlər Nazirliyi mayın 4-də bəyanat yayıb. Bəyanatda bildirilir ki, Azərbaycanın işğal altında olan ərazilərində keçirilən bu seçkilərin hüquqi nəticəsi ola bilməz və Ukrayna Dağlıq Qarabağ münaqişəsinin Azərbaycanın suverenliyi, ərazi bütövlüyü və beynəlxalq səviyyədə tanınmış sənədləri çərçivəsində sülh yolu ilə həllinin tərəfdarıdır. Azadlıq Radiosunun radio verilişlərini internetdə, mobil telefonda və Türksat P2-də Azadlıq VOA Azeri kanalında dinləmək mümkündür.
Birinci Avropa oyunları ilə əlaqədar Bakıda fəaliyyət göstərən bir neçə marşrut avtobuslarının xətti bağlanıb, məlumatı APA yayıb. Bildirilir ki, birinci Avropa oyunları zamanı paytaxtın mərkəzi küçələrində avtomobil sıxlığını aradan qaldırılması məqsədi ilə 14, 53, 90 saylı marşrut xətləri bağlanıb. 95 saylı marşrut xəttinin hərəkət istiqaməti də dəyişdirilib. Eyni zamanda 2 saylı marşrut artıq paytaxtın mərkəzinə buraxılmayacaq. Həmin marşrut avtobuslarının son dayanacağı Xətai metro stansiyası olacaq. Birinci Avropa oyunları ilə əlaqədar marşrut avtobuslarında 17 saatlıq iş vaxtı 20 saata dək uzadılıb. İyulun 1-dən etibarən bütün marşrut xətləri əvvəlki rejimdən işləyəcəklərini deyilir. Nida Vətəndaş Hərəkatı Dissident Çex Respublikasının keçmiş prezidenti Vaslav Havelin Suskunluğun Anatomiyası adlı yeni kitabını təqdim edib, mayın 2-sində keçirilən təqdimatı daha ətraflı izləyək. Burada məsələn maraqlı cəhətlər çoxdur. Məsələn, ən böyük burada Havelin bizə dediyi beləlikdə vəsiyyətlərindən biri də odur ki, məsələn, tutaq ki, milyonların xeyrinə 1000 insanı qurban vermək özü də cinayət. Sitat Vaslav Havelin Suskunluğun Anatomiyası kitabındandır. İki essedən ibarət bu kitabı Nida Vətəndaş Hərəkatı çap edib. Kitab hərəkatın hazırda həbsdə olan üzvlərindən biri Rəşadət Axundovun təşəbbüsü ilə hazırlanıb. Mayın 2-sində keçirilən təqdimat mərasimində Əli Novruzov kitabda söhbət açılan demokratik dəyərlərdən, insan haqlarından danışıb. Bu kitab kimi kitablar da əslində insanlara göstərməlidir ki, humanizm nə qədər dəyərli bir prinsipdir. Yəni, humanizmi sadəcə söyləməklə olmur. Yəni, bu insanın insana hörməti, insanın insana rəğbəti və yaxud onu insan kimi qəbul edib ona dəyər verməsi bəlkə insanlığın təkərdən sonra ikinci ən böyük kəşfidir. Kitab iki essedən Suskunluğun Anatomiyası və Siyasət və Vicdan essələrindən ibarətdir. Esselərdə Çexoslovakiya və Şərqi Avropa dissidentlərinin Qərbi Avropa və SSR-yə münasibətləri regionun həminki vəziyyətdən çıxmaq üçün irəli sürdükləri təkliflərdən bəhs edir. Kitabın tərcüməçilərindən olan Nicat Məmməd Bəyli deyib ki, kitab Azərbaycan toplumuna da təsir edə biləcək qüvvəyə malikdir. Çünki Havel esselərini qələmə aldığı dövrlə Azərbaycanın hazırki siyasi vəziyyəti xüsusiyyətlərində oxşarlıqlar çoxdur. Havel burada demişdi ki, İlk öncə çalışaq biz öz cəmiyyətimizdə, yəni bizi idarə edən hakimiyyət ilk öncə öz cəmiyyətində sülhü bərqərar eləməlidir. Ondan sonra biz xarici qonşularımızla sülh haqqında danışa bilərik. Təməl insan hüquqları və s. çalışıb hakimiyyət öz cəmiyyətinin içində bunları tətbiq eləməlidir. Nida Vətəndaş Hərəkatı bu nəşri təsadüfi seçməyib. Bundan əvvəl də Şərqi Avropa ölkələrinin dissidentlərindən bir neçəsinin əsərlərini çap etdirib. Nida Vətəndaş Hərəkatının İdarə Heyətinin üzvü Ülvi Həsənli gənclərin bu kitabı oxumağının əhəmiyyətindən danışıb. O bildirib ki, bu cür siyasi məzmunlu kitablara Azərbaycan cəmiyyətində ciddi ehtiyac var. Kitabın məzmunundakı çox şey Azərbaycan cəmiyyətinə uyğundur. Çünki orada avtoritar rejimlərlə bağlı kifayət qədər fikirlər var. Daha çox oxşarlıqlar var. Çünki ki, bu bizim cəmiyyətdə də maraqla qarşılaşacaq və ehtiyac olunan bir kitab. Havelin yaradıcılığında diktatura rejimlərinin xüsusiyyətləri həmişə diqqət mərkəzində olub. Yeni çap olunan vəsaitin Nida Vətəndaş Hərəkatı gənclərə pulsuz paylayır. Ruhumu dindir, məni sevindir. Bakıda yeni başlanan Bakı Piyanolar layihəsinin şüarı belədir. Bakıdakı müxtəlif alış-veriş mərkəzlərində qoyulan bu piyanolarda ifa bacarığı olan hər kəs öz məharətini göstərə bilər. Dünyanın 40
45 ən böyük şəhərlərində keçirilən bu layihə Play Me I Am Yours şəklində fəaliyyət göstərir və bu Baku Pianos layihəsi isə bu layihənin Bakı versiyasıdır. Bizim şarımız isə Ruhumu dindir, məni sevindir. Mikail Müşfiqin Yenə O Bağ Olaydı şeirindən ilhamlanaraq bu şarı seçmişik. Rəssamlarımız könüllü, hər kəs bu danışıq işlərini aparan hər bir kəs könüllüdür və biz istədik ki, Bakıda küçə musiqi mədəniyyətinin inkişafına bir mühüm bir addım olsun. Hal-hazırda iki böyük ticaret obyektləri olan 28 Mall və Park Bulvarda piyanolar yerləşdirilib. Bakının ən çox ziyarət edilən küçələrinə, şəhər mərkəzinə, Nizami küçəsinə məsələn yerləşdirməyi düşünürük və tezliklə olacaq. İnsan əsəb olanda, mən məsəl üçün piyanonun arxasına oturanda mən musiqidən sakitləşirəm. Yəni insanın pis hava-havası olanda, depressiyası olanda, fərqə qədər əsəb olanda, yəni piyanonun arxasına əyləşəndə bir mahnı ifa eləməyinə, yəni bəsdir, insan əsəbləri sakitləşir. Yəni məndə belədir, başqalarını bilmem məndə belədir. Həm mənim üçün hobbi kimidir, həm bir həyat tərzi kimidir, həm də ruhumu sakitləşdirir. Və burada yazıldığı kimi, ruhumu dindir, mənim ruhumu dindirir, mənim də sevindirir. Çatdıracaqlarımız bu qədər. Azadlıq Radiosu nöqtəsi saytında hər gün yenilənən xəbərlərlə tanış ola bilərsiniz. Saytımıza mobil telefonla da baxmaq olar, bundan başqa bizi Facebook və Twitterdə də izləmək mümkündür. YouTube portalında isə videolarımıza baxa bilərsiniz. Azadlıq Radiosu yazmaqla bizim bütün sosial şəbəkələrdəki səhifələrimizə girə bilərsiniz. Sizin də çəkdikləriniz bizə çatdırmaq istədikləriniz varsa, Azadlıq Radiosunun simsiz Telegraf bölümünə yollayın. Sağ olun, azadlıqda qalın. Thank you.